Yengeç bürcü 26 dekabr 2025-ci il. Bugün tam mənada dincəlmək çətin ola bilər. Görüləsi çox maraqlı iş, baş çəkmək istədiyiniz yerlər və görüşməli olduğunuz insanlar olacaq. Ona görə də çox hərəkətli və hadisələrlə zəngin bir bazar gününə hazır olun. Hər şey tam sizin xeyrinizə getməsə də ən vacib məsələləri mütləq həll edəcək. Qarşınıza qoyduğunuz məqsədlərə çatacaq. Planlaşdırdıqlarınızı reallaşdıracaqsınız. Bütün işləri tək başına görməli olmayacaqsınız. Amma ən ciddi tapşırıqlar yenə də sizin üzərinizə düşəcək. Ətrafdakılar xırda işlərdə məmnuniyyətlə kömək edəcəklər. Onlara təşəkkür etməyi unutmayın. Bu, münasibətləri möhkəmləndirəcək və narazılıqların qarşısını alacaq. Boğa bürcü 26 dekabr 2025-ci il. Bu gün ən sakit günlərdən olmasa da ümumilikdə kifayət qədər uğurlu keçəcək. Xırda çətinliklər yarana bilər, amma hər zaman kömək etməyə hazır insanlar yanınızda olacaq. Çox şey sizin əhval-ruhiyyənizdən asılıdır. Ona görə də günü xoş və ruhlandırıcı bir məşğuliyyətlə başlamaq yaxşıdır. Unutmayın, nə qədər çox sevinç səbəbi tapsanız, müsbət təsirlər bir o qədər güclü olacaq. Bugün köhnə tanışlarla ünsiyyət və unudulmuş əlaqələrin bərpası üçün də uyğundur. Uzun müddət küslü olduğunuz biri ilə barışmaq sizi ayıran inciklikləri geridə qoymaq mümkündür. Xüsusilə son vaxtlar işə çox enerji sərf edən boğalar üçün romantik münasibətlərdə müsbət dəyişikliklər ehtimalı yüksəkdir. Yaxınlarınıza vaxt ayırmaqdan zövq alacaqsınız. Əkizlər bürcü 26 dekabr 2025-ci il. Bir çox məsələ düşündüyünüzdən daha yaxşı alınacaq. Ulduzlar təşəbbüslərinizi dəstəkləyəcək, bəzi məqsədlərə tez və əlavə səy göstərmədən nail olacaqsınız. Yeni tanışlar sizə kömək etmək istəyə bilər və bu uzun müddətli, etibarlı münasibətlərin, dostluq və ya romantik əlaqələrin başlanğıcı ola bilər. Bu bazar günü təhsil, dünya görüşünü genişləndirən məşğuliyyətlər, yeni təcrübələr üçün çox uyğundur. Bir çox əkizlər tanış mövzulara fərqli prizmadan baxa, ilham mənbəyi tapa biləcəklər. Əgər bugün yeni bir hobbi ortaya çıxarsa, uzun müddət sizə müsbət emosiyalar bəxş edəcəyinə şübhə etməyin. Xərçəng bürcü 26 dekabr 2025-ci il. Yeni tanışlarla ümumi dil tapmaq adət etdiyinizdən daha asan olacaq. Kimə etibar etmək, kimdən uzaq durmaq lazım olduğunu tez anlayacaqsınız. İlk görüşlər uğurlu keçəcək, marağın qarşılıqlı olması ehtimalı yüksəkdir və bu, ahəngdar romantik münasibətlərin başlanğıcı ola bilər. Ailə məsələlərinə diqqət ayıran xərçənglər üçün də gün əlverişlidir. Yaxınlarla daha çox vaxt keçirmək, söhbətlər, maraqlı məşğuliyyətlər və birgə gəzintilər sizə böyük zövq verəcək. Şir bürcü 26 dekabr 2025-ci il. Bir çox mürəkkəb iş üçün uyğun gündür. Həm yeni işlərə başlaya, həm də uzun müddət təxirə saldıqlarınıza qayıda bilərsiniz. Hər iki halda şans sizin tərəfinizdə olacaq. Bir çox şirlər başqalarının bacarmadığı məsələlərin öhdəsindən asanlıqla gələcəklər. Həyat təcrübəniz xüsusilə faydalı olacaq. Onun sayəsində səhvlərdən, tələlərdən yayınacaq və məqsədə aparan ən qısa yolu tapacaqsınız. Vacib söhbətlər də uğurlu keçəcək. Çətin və ya xoş olmayan mövzular müzakirə olunsa belə inandırıcı arqumentlər, doğru sözlər tapacaqsınız. Gözlənilmədən məlum ola bilər ki, qarşı tərəf ümumilikdə sizin mövqeyinizlə razıdır. Yalnız xırda detallarda fikir ayrılığı var. Buna görə də kompromisə tez gəlmək mümkün olacaq. Qız bürcü 26 dekabr 2025-ci il. Bugün göstərəcəyiniz israrçılıq yaxın vaxtlara qədər mümkünsüz görünən nəticələri əldə etməyə imkan verəcək. Gün həm tanış, həm də yeni yaranan vacib məsələlərin həlli üçün uyğundur. Hər şeyi tək başına görməli olmayacaqsınız. Köməkçilər tapılacaq, amma onlara nə etmək lazım olduğunu sakit, təsirli şəkildə izah etmək vacibdir. Sizi dərhal düzgün anlamasalar belə əsəbləşməyin, suallara cavab verməyə, uğur əldə edildikdə tərifə xəsislik etməməyə hazır olun. Maliyyə məsələlərini həll etmək, alış-veriş etmək, sövdələşmələr bağlamaq olar. Amma yalnız öz pulunuzla bağlıdırsa, başqasına məxsus və ya kreditlə alınmış vəsaitlə ehtiyatlı davranmaq lazımdır. Çünki səhv ehtimalı yüksəkdir. Tərəzi bürcü 26 dekabr 2025-ci il. Tamamilə qeyri-adi bir işə başlamaq olar. Böyük ehtimalla məhz bu sahədə ən böyük uğuru qazanacaqsınız. Yaradıcılıq, qeyri-standart yanaşma tələb edən tapşırıqlar sizə asan gələcək. Son günlər əldə etdiyiniz biliklər də işə yarayacaq. Yeni vəziyyətə tez uyğunlaşmağa kömək edəcək. Günün əvvəlində daha çox hərəkət etməli olacaqsınız. Köməkçilər isə bir qədər sonra ortaya çıxacaq. Axşam yaxınlaşdıqca planlarınıza qoşulmaq istəyənlərin sayı artacaq. İntuisiya etibar edə biləcəyiniz insanları seçməyə kömək edəcək. Onun səsinə qulaq asın. Əqrəb bürcü 26 dekabr 2025-ci il.
Uzun müddətli can atdığınız məqsədə çatmaq şansı yaranacaq. Hər şey asan başa gəlməsə də, keçilməz maneələr olmayacaq və çətinlikləri aşmaqda sizə kömək edəcək insanlar yanınızda olacaq. Həm fikirləri bir araya gətirmək, onları ruhlandırmaq bacarığınız sayəsində ən çətin işləri tək başına görməli olmayacaqsınız. Bugün xırda hilələrə yol verə bilərsiniz. Böyük ehtimalla ifşa olunmayacaqsınız. Amma diqqətli olun ki, bu addımlar heç kimə zərər vurmasın. Əks halda sonradan problemlərlə üzləşə bilərsiniz. Ox atan bürcü 26 dekabr 2025-ci il. Bugün sizdə olan bir qədər yüngül əhval-ruhiyyə xırda səhvlərə və ya gözlənməz xərclərə səbəb ola bilər. Amma nə səhvlər, nə də xərclər ciddi nəticələr doğurmayacaq. Səhvləri tez düzəldəcək, büdcəni artırmaq üçün yeni imkanlar tapacaqsınız. Maraqlı təkliflər və faydalı məsləhətlər də mümkündür. Məsələn, bəzi ox atanlara köhnə hobbiləri əlavə gəlir mənbəyinə çevirməyin yolunu göstərə bilər. Yaxınlarla daha çox vaxt keçirməyə dəyər. Bu ünsiyyət sizə müsbət emosiyalar verəcək və ruhdan düşənləri də ruhlandıracaq. Gözlənilmədən qonaqlar gələ bilər və ya darıxdığınız insanlarla görüşə bilərsiniz. Oğlaq bürcü 26 dekabr 2025-ci il. Maliyyə ilə bağlı bütün məqsədlər üçün əla gündür. Pul mövzusunda səhvlərə yol verməyəcək, lazımsız risklərdən qaçacaq, amma yaxşı imkanlar da əldən verməyəcəksiniz. Xüsusilə öz işi olan və ya xidmət sahəsində çalışan oğlaqlar üçün bazar günü uğurlu keçəcək. Əvvəldən planlaşdırılmış alış-verişlər üçün münasib zamandır. Səfərlər də uğurlu olacaq. İstər əvvəlcədən planlaşdırılmış, istərsə də son anda qərar verilmiş olsun. Yoldan kənarda xoş tanışlıqlar və köhnə əlaqələrin bərpası mümkündür. Təşəbbüs göstərsəniz mütləq dəstək alacaqsınız. Dolça bürcü 26 dekabr 2025-ci il. Əgər vacib bir planınız varsa və ya tez nəticə əldə etmək istəyirsinizsə, hərəkətə özünüz başlayın. Kimsədən kömək gözləməyin. Gün bir çoxlarının dərhal dəyərləndirilməyəcəyi cəsarətli ideyaların həyata keçirilməsi üçün uyğundur. Yaradıcılığa meyilli dolçaları ilham ziyarət edəcək. Bu, onlara yeni məqsədlər tapmağa kömək edəcək. Maliyyə məsələlərində ehtiyatlı olun. Pulu ilə bağlı verilən hər qərar uğurlu olmayacaq. Tələskənlik itkilərə səbəb ola bilər. Ona görə də hər şeyi yaxşıca düşünmək üçün özünüzə vaxt verin. Balıqlar bürcü 26 dekabr 2025-ci il. Bugün vacib işlər üçün ən uyğun vaxt deyil. Diqqəti cəmləmək çətin ola bilər. Mühüm bir detalı gözdən qaçırmaq riski var. Amma istirahət üçün gün çox əlverişlidir. Dostlarla görüşlər sevindirəcək. Kiçik romantik səyahət isə unudulmaz təəssüratlar bəxş edəcək. Bəzi balıqları uzun müddət yadda qalan sürprizlər gözləyir. Səhər saatlarında ünsiyyətdə çətinliklər yarana bilər. Amma gün ərzində müsbət təsirlər güclənəcək və ətrafdakılarla anlaşmaq asanlaşacaq. Günün ortası vacib məlumat almaq və təcrübəsi faydalı ola biləcək insanlarla söhbət üçün imkan yaranacaq. Axşam isə hətta ilk dəfə gördüyünüz insanları belə yarım sözdən anlayacaqsınız.